150 manatdan başlayır 300 manata qədər. 160-a, 170-ə, 200-ə, 250-yə. Bu il bahçılıqdır yəni. Alıcı nol vəziyyətindədir bu il. Yəni alıcı yoxdur demək olar ki. Çox zəif. Cəmaatda pul yoxdur. Keçən il bundan daha yaxşı idi, iniş il bundan daha yaxşı idi, bu il heç nə. Heç nə. Tezlərindən biz 4-5 dənə qoyun satmamışıq. Ümumiyyətlə, baha, ucuz fərqi yoxdur da, yəni pul yoxdur camaatası, heç almaq istəyən yoxdur. Baxın da, bombalan boşdur. Hamı satandı. 4-5 nəfər alanlar da, hansı qiymət alırlar? Elə ən ucuz qiyməti, hamı balacasını axtarır, 150 manata, 160 manata. Eləsi var, deyir, gəlir, deyir, mən 12 kiloluq quzu lazımdır, bu qədər yəni. Burada başqa satıcılarda da vəziyyət eynidir, yoxsa? Hamı da eynidir. Yəni kim nətər danışacaq bilmirəm, amma hamı da eynidir vəziyyət. Yaxşı alıcılar var, qiymətdə 6 manatdan satırıq. 6 manat? Biri çəkisə 6 manatdan. Biri çəki ilə satırıq da. Əti düşür 12 manata, 11 manat 50 qəpiyə, 11 manata. Gün ərzində nə qədər satırsınız? O baxır, heyvanın alışına da 50, 60, 100 heyvan elə olur ki satırıq. Gün ərzində 50-60 şey satılır. Bəli, bəli, bəli. Hətta. Sağ olsun icranı ki, belə şərait qurub, gözəl. Bəs buna qədər belə şərait yox idi ki? İndiyanətən belə gözəl şərait yox idi. Vardı, satırdıq, amma bu dərəcədə gözəl deyildi. Gələn heyvanlara biz baxmışıq, hardan gəlir. Bu ayrı-ayrı seksiyalarda bunlara ayrı-ayrı sahibkarlar gətirirlər. Hardan gəlir, bunların, məsələn, diri halda biz onlara baxmışıq, necədir, sağlam heyvanlardır. Qurbanlıq üçün gətirilən heyvanlar da sağlam olmalıdır. Sağlam eyni zamanda kəsəndə də, məsələn, kimsə deyək ki, kəsib aparırsa qurbanlığı, kəsəndə də biz baxırıq onların sağlamlığına. Yəni negativ hal müşahidə eləməlisiniz? Negativ hal yoxdur. Əgər negativ hal olarsa, belə deyək də, şübhəli heyvan qeydə alınarsa, bizim Bakı şəhərində laboratoriya maşınları var. Oradan analiz götürüləcəkdir, həmin o şübhəli heyvandan analiz götürüləcəkdir. Biz onlara məlumat verəcəkdir, onlar gələcəkdir, maşınla gələcəkdir. Həmin analizi götürəcəklər, ola bilər bizim bir yerdə bizim iştirakimizlə, ola bilər onlar aparsın, laboratoriyada baxsınlar. Yəni bizim, o da baytarlıqdır, bizim işçilərdən. Heyvan neçə alırsınız? Valla halallaşdıq, 200 manat. Amma bir dənə məsələ var ki, burada qurbanlıq heyvanı alanda kilosuna baxmırsan da. Baxırsan ki, o bir ilə yaxın olsun, yəni qaydalara görə. Bir də ki, halal kəsilsin, təmiz olsun, Allah bütün heyvan kəsə, qurban kəsənlərin qurbanın qəbul eləsin. Bu qurbanlığı aldıq 160 manata. Olar 11 kilo, 10 kilo əti. Qaynı edir deyəndə ki, nə ucuz deyərik, nə baha deyərik. Normal qiymətlə, belə də. Amma yəni qiymətlərdə bir balaca fərqi var. Yəni necə, keçənlə nisbətən bu il bahadır yoxsa? Bəli, yox, keçənlə qarşı bu il bir balaca qiymətlərdə artım var, bəli, artım var. Bəs heyvanın sağlamlığı filan, yəqin ki, əminsiniz ki, gəlmişsiniz burdan alırsınız da? Yox, sağlamlığı haqqında bir söz deyənməli, o həkimləri görmədik orada ki, biz nəsə deyək. Yəni, yəqin ki, bu açılıbsa bunun həkimləri də var. Əsas, yəni bizim bir balaca anlayışımız onun içinin ciyarındadır. Ciyarında problem varsa, heyvanda da problem var, yoxsa yoxdur.